Azərbaycanın beynəlxalq axtarışa verdiyi şəxs tutulub. Unikal xəbər verir ki, Cinayət Məcəlləsinin 178-ci dələduzluq və 312-ci rüşvət vermə maddələri ilə axtarışda olan Cəlal Bağırov Türkiyədə saxlanılıb. Cəlal Bağırov Azərbaycana ekstradisiya edilərək istintaqa təhvil verilib. O, Bakı İstintaq Təcridxanasına götürülüb. Qeyd edək ki, Cəlal Bağırov Hacıbağlı Abutalıbovun rəhbər olduğu dövrlərdə Bakı Şəhər İcra Hakimiyyətinin hüquqşünas məsləhətçi vəzifəsində çalışıb.